Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində xəbər vaxtı. Studiyada Alidə Fərhad qızı da əvvəl canlılara nəzər salacaq. Prezident İlham Əliyevin himayəsi altında və Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə COVID-19'dan sonraki dünya mövzusunda növbəti Qlobal Bakı forumu işə başladı. Prezident İlham Əliyev forumun açılış mərasimində çıxış etdi. Vətən müharibəsi şəhidlərinin ailə üzvləri qazilərə sosial dəstək tədbirləri çərçivəsində 5420 nəfər özünü məşğulluq proqramına cəlb olundu. Türkiyə Böyük Millət Məclisində Azərbaycanın zəfər gününə həsr edilən sərgi açıldı. İndiyə qədər parlament binasında dəfələrlə Xocalı soyqırımının ildönümləri ilə bağlı sərgilər, digər tədbirlər keçirilib. İndi isə təfərrüatı ilə bugün Prezident İlham Əliyevin himayəsi altında və Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə COVID-19'dan sonraki dünya mövzusunda növbəti Qlobal Bakı forumu işə başlayıb. Prezident İlham Əliyev forumun açılış mərasimində çıxış eləyib. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədri İsmail Sərəgəldin tədbirin əhəmiyyətindən danışaraq, onun mövzusunun bugün dünyanı ən çox narahat edən COVID-19 pandemiyasına həsr edildiyini bildirdi və ona qarşı mübarizədə bircə səylərin birləşdirilməsinin əhəmiyyətini vurğuladı. Prezident İlham Əliyev çıxışında bildirdi ki, Qlobal Bakı forumu mühüm problemlərin həlli baxımından dünyada aparıcı platformalardan birinə çevrilib və intellektual dairələri, mətbuatı və vətəndaş cəmiyyətinin üzvlərini birləşdirən bu forum gündəlikdə olan təxirə salınmaz məsələlərin müzakirəsinə imkan yaradır. Bu il ölkəmizdə dahi Azərbaycan şairi Nizami Gəncəvinin anadan olmasının 880 illiyinin qeyd edildiyini deyən dövlət başçısı əsas diqqəti pandemiyaya qarşı mübarizədə ölkəmizdə görülən işlərə çəkdi. Bildirdi ki, ötən dövrdə Azərbaycanda peyvəntləmə ilə bağlı ciddi işlər görülüb, yeni səhiyyə müəssisələri açılıb, vəziyyət nəzarət altında saxlanılıb. Bundan əlavə, Azərbaycan qlobal səviyyədə pandemiyaya qarşı mübarizəyə önəmli töhfələr verib. Həm Türk Şurasının, həm də Qoşulma Mərəkatının sədri kimi Azərbaycan bir sıra təşəbbüslər irəli sürüb. COVID-19'a qarşı mübarizə üçün BMT Baş Assambleyasının xüsusi sessiyasının keçirilməsi təşəbbüsü ilə çıxış edib və bu sessiya keçirilib. Azərbaycan həmçinin peyvəntlərə bərabər və universal çıxışın təmin edilməsi ilə bağlı təşəbbüsünü də müəllif idi. Ölkəmiz 30'dan çox ölkəyə humanitar, Ümumdünya Səhiyyə Təşkilatına isə 10 milyon dollar yardım göstərib. Prezident İlham Əliyev çıxışında Qarabağ münaqişəsinin artıq həll olunduğunu, Azərbaycanın BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul etdiyi qətnamələri tək başına yerini yetirdiyini bildirdi. Dövlət başçısı azad edilən ərazilərdə hazırda həyata keçirilən quruculuq işlərindən də danışdı. Sonra forum iştirakçıları çıxış etdilər. Sadəcə 8-ci olan və noyabrın 6-sına dək davam edəcək Bakı forumunda qlobal əhəmiyyət kəsb edən məsələlərin müzakirəsi məqsədi ilə dünyanın 40-dan çox ölkəsindən ali və yüksək səviyyəli nümayəndələr, sabiq dövlət və hökumət başçıları, beynəlxalq və qeyri-hökumət təşkilatlarının təmsilçiləri, eləcə də digər nüfuzlu qonaqlar iştirak edir. Tədbirə 300-ə yaxın qonaq canlı və onlayn qaydada qoşulub. Tədbir çərçivəsində keçiriləcək panel iclaslarda COVID-19'dan sonra yaranan yeni dünya nizamı, yeni dünya iqtisadiyyatı, yeni dövrdə sülh, təhlükəsizlik və insan hüquqları, iqlim dəyişikliyi ilə mübarizə və qlobal enerji tələbatının qarşılanması, səhiyyə və insanların peyvənd edilməsi, qida və qida təhlükəsizliyinin təşviqi, gənclər danışır, biz dinləyirik, Şərq tərəfdaşlığı və onun imkanları mövzularında, həmçinin Avropa İttifaqı, Balkan regionu və Cənubi Qafqazdakı vəziyyətə dair müzakirələr aparılacaq. Sonra 2021-ci il üçün Nizami Gəncəvi Beynəlxalq Mükafatının təqdimatı oldu. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədri İsmail Sərəgəldin bu il mükafata Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesusun və BMT-nin Cenevrə ofisinin baş direktoru Tatyana Valovayanın layiq görüldüyünü bildirdi.
Türkiye Prezidenti Recep Tayyip Erdoğan Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə COVID-19'dan sonraki dünya mövzusunda keçirilən Global Bakı Forumunun iştirakçılarına müraciət göndərib. Müraciəti Türkiyənin keçmiş başnaziri Binəli Yıldırım təqdim edib. Bildirilib ki, hər kəs pandemiyanın mümkün qədər tez başa çatmasını arzu edir. Bu baxımdan hazırki forum xüsusi əhəmiyyətə malikdir. O da qeyd edilib ki, pandemiya dünyanın heç bir ölkəsinin tək başına təhlükəsiz vəziyyətdə olmadığını göstərib. Gözə görünməz virus milyonlarla insanı çətin vəziyyətə salıb. Bəzi ölkələrin başı ancaq özünə qarışdı. Ancaq Azərbaycan kimi ölkələr belə hərəkət etmədi. Onlar müxtəlif ölkələrə kömək əllərini uzatdılar. Əlbəttə ki, bütün ölkələrin pandemiya ilə mübarizədə bərabər imkanlara malik olmasını istərdik. Lakin bir sıra ölkələr bu baxımdan geri qalır. Türkiyədə pandemiya ilə mübarizədə aktiv ölkələrdən biridir deyə müraciətdə qeyd olunur. Rəcəb Tayyip Erdoğan onu da əlavə edib ki, pandemiyanın yaratdığı problemləri, çətinlikləri həmrəylik və əməkdaşlıq yolu ilə aradan qaldırmaq olar. Biz yeni təhdidlərlə üzləşirik, məsələn, iqlim dəyişikliyi. Bugünlərdə Glasgow'da iqlim dəyişikliyi ilə bağlı konferans keçirilir. Biz də iqlim dəyişikliyindən, onun nəticələrindən narahatıq və düşünürük ki, iqlim dəyişikliyi pandemiyadan, COVID-19'dan daha təhlükəlidir. Biz karbon emissiyalarını azaltmalı və dayanıqlı inkişafa yönəlməliyik. Regional və beynəlxalq məsələlərin müzakirə olacağı 8-ci Global Bakı Forumuna uğur arzulayıram. İnanıram ki, forum bu məsələlərin həllinə böyük töhfə verəcək. Türkiyə Prezidenti pandemiyanın ölkələrin iqtisadiyyatına güclü təsir göstərdiyini də vurğulayıb. Birləşmiş Krallıq Azərbaycanın etibarı tərəfdaşıdır və bu belə də qalacaq. Bu fikirlər Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının başnaziri Boris Johnsonun 8-ci Global Bakı Forumuna müraciətində yer alıb. Hörmətli Prezident İlham Əliyev, sizə və Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin bu ilki Global Bakı Forumunun bütün iştirakçılarına ən xoş arzularımı çatdırmaqdan məmnunam. Gələn il Birləşmiş Krallıqla Azərbaycan arasında diplomatik əlaqələrin qurulmasının 30 illiyi qeyd ediləcək. Birləşmiş Krallıq Azərbaycanın beynəlxalq məsələlərdə artan rolunu, həmçinin kimyəvi silahların istifadə olunmasına qarşı mübarizədə və narkotik vasitələr qaçaqmalçılığının qarşısının alınmasında dəstəyini, qoşulmama hərəkatında sədrliyini və son təxliyələr zamanı Kabil hava limanının təhlükəsizliyinin təmin olunmasında öz qoşunlarının göstərdiyi köməyi alqışlayır. Mən sizin yaşıl enerjiyə verdiyiniz xüsusi dəyəri və Azərbaycanda bərpa olunan enerjinin rolunun artırılması planlarınızı alqışlayıram. Birləşmiş Krallıq Qafqaz regionunda sülh və sabitliyi, eləcə də post-münaqişə problemlərinin həllini dəstəkləməyə davam edir. Mən minalar və partlamamış silah sursatlardan həlak olanlar və yaralananlar barədə xəbərlərdən dəhşətə gəlirəm. Biz Birləşmiş Krallıqda həm hökumət, həm də Britaniya şirkətləri olaraq bu problemlərin həlli üçün Azərbaycanın Milli Mina Təmizləmə Proqramına və BMT İnkişaf Proqramının mina təmizləmə fəaliyyətinə dəstək göstərməklə mina riskləri barədə məlumatlandırmaya və dünya səviyyəli təcrübəmizi təklif edərək töhfə veririk. Birləşmiş Krallıq bütün region dövlətlərini ilk növbədə piyada əleyhinə mina qadağası konvensiyası olmaqla müvafiq sazişlər imzalamaq istiqamətində də addımlar atmağa çağırır. Birləşmiş Krallıq Azərbaycanın etibarlı tərəfdaşıdır və bu belə də qalacaq deyə Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının başnaziri Boris Johnsonun 8-ci Global Bakı Forumuna müraciətində bildirilir. Roma Papası Fransisk 8-ci Bakı Global Forumunun iştirakçılarına müraciət ünvanlayıb. Müraciətdə dünyanın ən mühüm məsələlərinə dair belə forumların əhəmiyyəti qeyd olunur. 8-ci Global Bakı Forumu Nizami Gəncəvinin 880 illiyi ilə eyni vaxtda təsadüf edir. Nizami Gəncəvi yaradıcılığına hörmət əlaməti olaraq 2021-ci il Azərbaycanda Nizami ilə elan olunub. Nizaminin ədəbi irsi regional birliyi üçün bir elementdir. İnanıram ki, bu forum konkret və səmərəli təkliflər təqdim edəcək ki, bu da beynəlxalq cəmiyyət üçün də önəmlidir. Həmçinin bu ortaq marağın tapılması beynəlxalq əməkdaşlığın gücləndirilməsinə, dialoqa və qarşılıqlı hörmətlə bağlı öhdəliklərin gücləndirilməsinə təkan verəcək deyə Roma Papası Fransisk bildirir. Multikulturalizm qlobal çağırışlarla mübarizə aparılması üçün vacib məqamdır. Lakin çoxtərəfli səylərimizə və bərabərliyi təmin etmək məqsədi ilə işlərimizə baxmayaraq, yenə də bəzi məsələlər bizdən daha çox həmrəliyi tələb edir. Bu fikirləri Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus 8-ci Global Bakı Forumunun açılış mərasimindəki çıxışında ifadə edib. Biz bundan sonra növbəti bir böhrənə hazırlanmalıyıq, hazırlaşmalıyıq.
Ve tabii ki inanıram ki biz COVID-19'dan sonra daha hemre şekilde adımlar atacağız. İlkin olarak bize güçlü idarecilik lazımdır. O inklüziv ve mesuliyetli idarecilik olmalıdır. Bu bakımdan biz hesap ederek ki vaxt artık yetişip ki biz beynəlxalq seviyede ele bir sazişlere imza atak ki bu cür global səhiyyə təhdidlərinin arada qaldırılmasına lazımi nailiyyətləri nəticələri əldə edə bilək. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi qlobal əməkdaşlığa davamlı töhfələr verir. Bu qədər iştirakçını bir araya toplayan təşkilatçıları alqışlayır. Həmçinin işlərə rəhbərlik etdiyinə, qlobal əməkdaşlığa davamlı töhfələr verdiyinə görə Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədrlərinə və üzvlərinə minnətdarlığımı bildirirəm. Bunu Böyük Britaniyanın sabiq başnaziri, BMT'nin qlobal təhsil üzrə xüsusi elçisi və Ümumdünya Səhiyyə Təşkilatının qlobal sağlamlığın maliyyələşdirilməsi üzrə səfiri Gordon Brown deyib. Sabiq başnazir qeyd edib ki, biz iqlim dəyişikliyinə son qoymalıyıq. İqtisadi inkişafımızı sürətləndirməli, həmçinin nüvə silahlarının yayılmasının qarşısını alınması səylərinə dəstək verməliyik. Beləliklə biz sülhə nail ola bilərik. İnsan həyatını xilas edən peyvəndlərin geniş şəkildə bərabər və ədalətli paylanılmasının vacibliyini vurğulayan Gordon Brown diqqətə çatdırıb ki, hazırki qlobal böhranla mübarizə aparmaq üçün bu həll variantıdır. Çalışmalıyıq ki, dünyanın bu və ya digər hissəsində peyvəndlərin qıtlığına imkan verməyək. Peyvəndlər istifadəsiz qalmalı deyil. İndi hərəkətə keçməliyik ki, peyvəndlər öz istilaçılarına çatdırılsın deyə sabiq baş nazir əlavə edib. Biz hər birimiz tarixi günləri yaşayırıq. Bir neçə gündən sonra ölkəmizin müstəqillik tarixində ən böyük çağırış, ən böyük problem olan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həll edilməsini, ərazi bütövlüyümüzün bərpasını, böyük zəfərimizi qeyd eləyəcəyik. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov jurnalistlərə açıqlamasında deyib. Azərbaycan beynəlxalq sərhədlərini bərpa edir. Ermənistan-Azərbaycan arasında olan 398,7 km dövlət sərhədini bərpa edir. İran-Azərbaycan arasında olan 130 km-dən artıq bundan öncə işğal altında olan dövlət sərhədi bərpa edildi. Bu günləri Azərbaycan dövlətinin qarşısında duran prioritetlər nədir? Azərbaycan dövləti qarşısında olan prioritet və bu dəfələrlə qeyd olunub, siz bilirsiniz ki, bu məsələyə Cənab Prezident xüsusi önəm və diqqət yetirir. Bu ərazilərdən, keçmişdə işğal altında olan ərazilərin bərpa edilməsi, onların yenidən qurulması və uzun illər ərzində, 10 illiklər ərzində həmin o torpaqda həsrətlə yaşamaq ümidi ilə olan insanların ora ləyaqətli, təhlükəsiz qayıdışının təmin edilməsi. Bu istiqamətlərlə bağlı dövlətimiz tərəfindən nəhəng işlər görür. 8-ci Qlobal Bakı Forumu açılışdan sonra işini panel iclaslarla davam etdirir. İclaslarda bir sıra mühüm əhəmiyyətli məsələlər ətrafında müzakirələr aparılır. 8-ci Qlobal Bakı Forumu panel müzakirələrlə öz işini davam etdirir. COVID-19'dan sonra yeni dünya nizamı adlanır ilk panelin adı və Azərbaycanın COVID-19'la mübarizə mexanizmi paneldə nümunə kimi göstərilir. COVID-19'dan sonra siyasi landşaf, qlobal idarə etmə insan haqları, sabit iqtisadi inkişaf, qlobal iqtisadiyyat və ticarət kimi dünya ictimaiyyətini maraqlandıran mühüm məsələlər ətrafında fikir mübadilələri aparıldı. Müxtəlif ölkələrdən olan tanınmış ictimai-siyasi xadimlər Azərbaycan Prezidentinə qlobal Bakı Forumuna verdiyi dəstəyə görə təşəkkür etdilər. Bugün Prezident İlham Əliyevin COVAX proqramına tövbə ilə və aşağı gəlirli ölkələrə yardımla bağlı bəyanatı böyük əhəmiyyət kəsb edir. Bəzi ölkələrdə vəziyyət faciəvidir, humanitar böhran var. Azərbaycan beynəlxalq səylərə dəstək vermək üçün üstə böyük məbləğdə vəsait ayırıb. Beləliklə, Azərbaycanın oynadığı rol hədsiz dərəcədə mühümdür. Mən Qarabağ problemini ilk gündən İslam Əməkdaşlıq Konferansının baş katibi olan vaxtdan izləyirəm. Yaxşı bilirəm ki, yalnız sonuncu hərbi əməliyyatlar nəticəsində Azərbaycan öz haqqını bərpa etməyə müvəffəq oldu. İşğalın fəsadları aradan qaldırılacaq. Məcburi köçkünlər öz evlərinə qayıdacaqlar. Onların hüquqları bərpa olunacaq. Forum iştirakçıları panel müzakirələrlə yanaşı müsahibələrində həm də 44 günlük müharibədən, Azərbaycanın zəfərindən danışdılar. There are very few right now in the world.
Qarabağ məsələsindəki qələbə ilə bağlı bir neçə vacib məqam var. Birincisi, Azərbaycan rəhbərliyinin müdrikliyi və səbridir. Qarabağı geri qazanmaq üçün demək olar ki, 30 il ərzində beynəlxalq hüquqa hörmət edilib. Regionla bağlı optimizmə əsas var. Prezident İlham Əliyev bizə bərpa işləri ilə bağlı geniş miqyaslı proqramı təqdim etdi. Qeyd olundu ki, Azərbaycan ordusu torpaqları geri alanda dəhşətli dağıntılar görüb. O zaman Prezident İlham Əliyev geniş miqyaslı bərpa proqramına başlamaq qərarına gəlib. Mən 15 il ərzində Azərbaycanda görülmüş işləri görəndə deyə bilərəm ki, bu proqramı tam həyata keçirmək üçün bütün imkanlar var. Dünya ticarətini böhrandan çıxarmaq və əvvəlki artım templərinə qaytarmaq da vacib məsələlərdəndir. Yeni Dünya İqtisadiyyatı adlı ikinci panel iclasında bu barədə fikirlər səsləndirildi. Burada ölkələrin idarəçiliyində böyük təcrübəsi olan insanlar, sabiq baş nazirlər, prezidentlər, nazirlər, diplomatlar, ekspertlər, alimlər toplaşıb. Onlar dünyanı narahat edən bir sıra məsələləri müzakirə etmək üçün bir araya gəliblər. Müxtəlif panellərdə beynəlxalq əhəmiyyətli mövzuların müzakirə olunduğu forum noyabrın 6-sına dək davam edəcək. Leyla Abbasova, Röyə Qarabağlı, Elnur Abbasov, Sədaqə Süleyman, Xəbərlər. COVID-19'dan sonraki dünya mövzusunda keçirilən 8-ci Global Bakı Forumu çərçivəsində yeni dünya iqtisadiyyatı mövzusunda panel müzakirələr keçirilir. Hazırda bizlə birbaşa bağlantıda əməkdaşımız Leyla Abbasovadır. Salam Leyla, buyurun, eşidirik sizi. Salam, hər vaxtınız xeyir. Bəli, düzgün qeyd elədiniz. Hazırda biz 8-ci Global Bakı Forumundayıq və birinci panel COVID-19'dan sonra yeni dünya nizamı ilə bağlı panel artıq öz işini bitirdi. Panel maraqlı müzakirələr, eləcə də vacib mesajlarla yadda qaldı və bir neçə dəqiqədən sonra ikinci bir panel başlayacaq. Yeni dünya iqtisadiyyatı. Təbii ki, burada da maraqlı çıxışlar gözlənilir və onu da deyim ki, hazırda mənimlə burada Amerikanın Azərbaycandakı sabiq səfiri Robert Sekuta buradadır və o da qlobal forumun əhəmiyyətindən, eləcə də post-konflikt dövründən danışacaq. Mən istəyərdim ona suallarımı verim. Mr. Sekuta, welcome to Baku. Thank you very much. It's good to be back in Azerbaijan. Thank you. And my first question about the importance global forum, and I want to ask about this for you. Mən onu demək istəyirəm ki, suallarımı ingilis dilində verəcəm və Mr. Sekuta da cavablandıracaq. Let's start. Well, I think this forum is very interesting because it's a group that it brings together former presidents, current presidents, prime ministers, foreign ministers, senior people from the business world. And they're talking about problems that affect billions of people around the world. Deməli, Mr. Sekuta təbii ki, 8-ci Qlobal Bakı Forumunun əhəmiyyətindən danışdı və burada dünya liderlərinin yığışmağını, toplaşmağının əhəmiyyətli olduğunu vurguladı və COVID pandemiya dövründə təbii ki, belə bir nəhəng tədbirin Bakıda keçirilməsinin olduqca vacib olduğunu qeyd elədi və onu da deyim ki, hazırda nazirlər, prezidentlər, sabiq nazirlər məhz Bakıda, Azərbaycanda, Bakıda birləşir və bu da təbii ki, dünyaya vacib, olduqca vacib mesaj ötürür ki, yəni insanlar, dövlətlər, təbii ki, dostluq, xalqlar bir-biri ilə dost münasibətdə yaşaya bilərlər. Mənim ikinci sualım isə təbii ki, post-konflikt dövrü ilə bağlı olacaq. My first, second question about the post-conflict period in Azerbaijan and Armenia, and please speak very, don't speak fast because I have to translate. I got that. No, I'm sorry to speak too, if I speak too fast. It's my New York history. I think in terms of the post-conflict situation, the reality is that there is a ceasefire, but we have yet really to see peace. And what is important right now is to work together to build that peace. We've had 30 plus years of conflict between Azerbaijanis and Armenians. And what we need to be doing now is helping overcome that history and looking to how to bring Azerbaijanis and Armenians together. Obviously, Azerbaijanis and Armenians have to do most of this work, but the United States, Europe, other countries can help in this. The United States has a long history of working with countries to help overcome past conflicts. We should be doing that. And in that regard, I'm very excited that Deputy Assistant Secretary Olson will be coming to Azerbaijan later this week.
Thank you. Təbii ki, Robert Sekutaya postkonflikt dövrü ilə bağlı sual verdim və o da sualımızı cavablandırdı və bildirdi ki, Azərbaycan 30 illik işğaldan yaşamağa yaşadı, lakin sonda təbii ki, vətən müharibəsi nəticəsində öz torpaqlarını geri qaytardı və sülhü bərqərar elədi. Və biz də dünya olaraq, Amerika olaraq, Avropa olaraq təbii ki, xalqlar arasında sülhü saxlamaq və onun təhlükəsizliyinə heç bir təhdidi sülhə olan təhdidə qarşı olmalıyıq və biz də bir dünya olaraq təbii ki, xalqlar arasında, dövlətlər arasında sülhün qalmağına maraqlıyıq. Hələlik isə çatdıracağımız informasiyalar bunlardan ibarət idi. Növbəti efirlərimizdə daha geniş məlumatları tamaşaçılarımıza çatdırmağa çalışacağıq. Təşəkkür edirik, Leyla, sizə ətraflı məlumata görə. Davam edirik. COVID-19-dan sonrakı dünya adı altında növbəti Qlobal Bakı forumunun iştirakçıları tədbir barədə təəssüratlarını bölüşüblər. Vurğulanıb ki, Zəfər günü ərəfəsində Azərbaycanda təşkil edilən bu platformada regionda yaranan yeni reallıqlar da müzakirə olunur. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi ildən ilə daha çox tanınır. Birləşmiş Millətlər Təşkilatının qurumları ilə, görkəmli şəxslərlə, prezidentlər və baş nazirlərlə əməkdaşlıq edir. Bu da Qlobal Bakı forumunun əhəmiyyətini daha da artırır. Qarabağla bağlı fikirlərimi belə bildirmək istəyirəm. Biz məmnunuq ki, münaqişə həllini tapıb. Məcburi köçkünlər evlərinə qayıda biləcəklər. Bunu da vurğulamaq istəyirəm ki, Prezident İlham Əliyev Cənubi Qafqazda hər kəs üçün ortaq gələcəyin yaradılmalı olduğunu dəfələrlə bildirib. Dünyanın hər tərəfindən, batısından, doğusundan, kuzeyindən, güneyindən gələn üst düzey yöneticilik yapmış siyasetçilerin de bir araya getirildiği o Nizami Gencevi Uluslararası Merkez'in düzenlediği bu formun çok faydalı olduğunu düşünüyorum ve organize eden herkese teşekkür ediyorum. Bildiğiniz gibi 4 gün sonra Qarabağ zaferinin yıl dönümünü idrak edeceğiz. 44 gün süren haklı mücadele sonucu Azerbaycan işgal altındaki topraklarını azat etmiş ve böylece de Qarabağ Azerbaycan olmuştur. Bundan dolayı da bu savaşta büyük bir liderlik gösteren Cenab İlham Aliyev Beyefendi'ye teşekkür ediyoruz. Türkiye olarak geçmişte de, bugün de, gelecekte de her zaman Azerbaycan'ın yanında olduk. 30 yıl süren bu itilaftan sonra artık başka bir dünya var. Özellikle Kafkaslar'da, Güney Kafkaslar'da önemli fırsatlar bizi bekliyor. Toplantıda bunlar da görüşülecek. Ölkələrimiz arasında dayanıqlı, uzun müddətli, yaxşı siyasi əlaqələrin olması çox mühümdür. Əgər yaxşı siyasi əlaqələr mövcuddursa, daha çox əməkdaşlığa, yardıma və məsləhətləşmələrə ehtiyac duyulan istənilən vəziyyətdə bunu etmək çox asandır. Çünki siyasi baza çox yaxşıdır. Azərbaycanın işğaldan azad etdiyi ərazilərinin minalardan təmizlənməsi, yolların tikintisi və infrastrukturun yaradılması sayəsində böyük işlər görülür. Burada istənilən ölkə, istənilən şirkətin fəaliyyət göstərməsi üçün imkan var. Bu global forum gerçekten çok önemli. COVID-19 çünkü bütün dünya için çok öğretici bir süreç oldu. Eğitimde, sağlıkta, toplumsal olaylarda. Dolayısıyla global forum bu çerçevede çok önemli. Biz de Ankara Üniversitesi olarak buradayız. İnşallah güzel şeyler tartışacağız. Zafat Bey'in. Bu forum müxtəlif mövzular əhatə edir. Təhlükəsizlik, siyasi, humanitar, iqtisadi məsələlər müzakirə olunur. Hesab edirəm ki, həmkarlarım Bakı və bu dialoq üçün darıxmışdı. İlham Əliyev İnkişaf Məqsədimizdir. Çox cildliyinin 113-cü kitabı çapdan çıxıb. Nəşrdə Müzəffər Azərbaycan Ordusunun Ali Baş Komandanı Prezident İlham Əliyevin işğaldan azad olunan Kəlbəcər, Laçın, Füzuli rayonlarına, Azərbaycanın mədəniyyət paytaxtı Şuşaya, Naftalan və Göranboya səfərlərinə dair materiallar toplanıb. Kitabda eyni zamanda Prezident İlham Əliyevin iqtisadi infrastruktur layihələri barədə Azərbaycan televiziyasına mövcud siyasi vəziyyət, 2-ci Qarabağ müharibəsi və qazanılan zəfər haqqında isə CNN Türk kanalına geniş həcmli
müsahibələri də yer alıb. Çox cildliyin növbəti kitabındakı materiallar bu il iyun ayından avqustadək olan dövrə əhatə edir. Yeni Azərbaycan Partiyasında qələbənin ilk il dönümü, zəfər iqtisadiyyatının rolu və hədəflər mövzusunda konferans keçirilib. Azərbaycanın güclü iqtisadiyyatı xalqımızı tarixi zəfərə aparan əsas amillərdən biri oldu. Yeni Azərbaycan Partiyasında qələbənin ilk il dönümü, zəfər iqtisadiyyatının rolu və hədəfləri mövzusunda keçirilən konfransda ölkəmizin iqtisadi sahədə qazandığı uğurlar təhlil edildi. Yeni Azərbaycan Partiyası sədrinin müavini mərkəzi aparatı rəhbəri Tahir Budaqo bildirdi ki, iqtisadi inkişafımız həm də qarşıya qoyulan əsas hədəflərin uğurla reallaşması ilə nəticələndi. Ümumdaxili məhsulun 3,2 dəfə artımı dünya üzrə ən yaxşı göstəricilərdəndir. Son 18 ildə ölkəmizə 274 milyard dollar həcmində sərmayənin qoyulması iqtisadi davamlığın təminatını əks etdirir. Azərbaycan işğaldan azad edilmiş ərazilərdə geniş bərpa işlərinə başlayıb və bu post-müharibə dövründə də ölkəmizin iqtisadi gücünü göstərir. Ölkə prezidenti cənab İlham Əliyevin uzaq görən və çox şahəli fəaliyyəti nəticəsində Azərbaycan bugün bir logistika mərkəzi kimi dünya ticarət əlaqələrində önəmli yer tutan bir ölkə kimi özünü təsdiq etmişdir. Lakin Zəngəzur dəhlizinin açılması ilə də ölkəmizin tranzit potensialı daha da yüksələcək. Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev isə bildirdi ki, bugünkü reallıqda iqtisadiyyatın əsasını innovasiya və biliklər təşkil edir. Əgər iqtisadiyyatımız güclü olmasaydı, güclü texnologiyalarda əldə edə bilməzdik. Qarşıya qoyulan hədəflərdən biri isə elmi tədqiqatlara ayrılan vəsaitlərin həcminin artırılmasıdır. Burada o elmi tədqiqatlara ayrılacaq vəsait ənənəvi olaraq dövlət büdcəsinin üzərinə düşməməlidir. Burada yenə bu bizi aparır qanunun aliliyinə. Biz əmin etməliyik ki, sahibkarı onun ixtiralara, onun elmi tədqiqatlara ayıracağı vəsait əvəz getməyəcək, yenidən onun maraqlarına xidmət edəcək və biz beləliklə də cəmiyyət olaraq cəmiyyətimizdə əlavə dəyər yarada biləcəyik. Digər çıxışlarda da qeyd olundu ki, bugün Azərbaycan həm də özünü istehsal etdiyi məhsullarla ərzaq təhlükəsizliyini təmin edir. Eyni zamanda maliyyə təhlükəsizliyi, əhalinin sosial rifahının daha da yaxşılaşdırılması prioritet məsələlərdəndir. Maliyyə təhlükəsizliyi nöqteyi nəzərdən ilk növbədə bizim xarici borcumuz çox vacib əhəmiyyət kəsb edir. Bu cəmi bizim ümumi daxili məhsulun 18,2%-ni təşkil edir. Dünyada qırmızı xətt 40%-dir. Bəzən bunu 60% olaraq qəbul edirlər. Amma mən sizə deyim ki, nəinki qırmızı xətt, ondan sonraki xəttlər də aşılıb. İndi dünyada xarici borc ümumi daxili məhsulun orta hesabına 100%-nə çatır. 18,2%-dir. Bu aşağı həddlər Azərbaycanda və yaxın gələcəkdə bunun artmasıyla bağlı heç bir perspektiv yoxdur. İnsanların sosial müdafiəsini daha da gücləndirmək üçün dövlət büdcəsindən 1 milyard manatdan çox əlavə vəsaitin ayrılmasına bağlı cənab prezidentin sərəncamı da mövcuddur. Bu demək ki, Azərbaycan iqtisadiyyatı iqtisadiyyatın əsl missiyasını həyata keçirir. Bir tərəfdən dövlətçiliyi gücləndirir, digər bir tərəfdən isə Azərbaycan insanını gücləndirir. Üçüncü bir tərəfdən isə insanların gələcəyi ümidi daha da artırır. Tədbirdə vətən müharibəsinə həsr olunan 44 günlü Zəfər Sənnaməsi filmi də nümayiş olundu. Südabə Cahangirli, Sehraj Azadoğlu xəbərlər. Milli Məclisin sabah keçiriləcək növbəti iclasının gündəliyi açıqlanıb. İclasda 8 noyabr Zəfər günü ilə əlaqədar bəyanat qəbul ediləcək. Gündəlikdə həmçinin Zəfər günü münasibəti ilə amnistiya elan edilməsi, təhsil haqqında, peşə təhsili haqqında qanunlara dəyişikliklərin edilməsi barədə layihədə yer alıb. Ümumilikdə iclasın gündəliyinə 10 məsələ daxil edilib. Vətən müharibəsindəki tarixi zəfərimizin birinci il dönümü ilə bağlı qardaş Türkiyədə təşkil edilən silsilə tədbirlər davam edir. Bu dəfə Türkiyə Böyük Millət Məclisində zəfər mövzusuna həsr olunmuş fotosərgi açılıb. Ətraflı xüsusi müxbirimiz Yalçın Tahiroğlu'nun video materialında. Türkiyə Böyük Millət Məclisi qardaş ölkənin digər qurumları kimi, bütün xalqı kimi heç vaxt Azərbaycan mövzusuna biganə qalmayıb. İndiyə qədər parlament binasında dəfələrlə Xocalı soyqırımının il dönümləri ilə bağlı sərgilər, digər tədbirlər keçirilib. Bugün isə burada zəfər mövzusuna həsr edilmiş fotosərgi təşkil edilib. Bugün sevincimizi paylaşdığımız gündür. Sərgi Azərbaycan səfirliyi tərəfindən Türkiyə Böyük Millət Məclisi sədrinin dəstəyi ilə təşkil edilib. Açılışda qardaş ölkənin qanunverici orqanının rəhbərliyi millət vəkilləri iştirak edirdilər. Parlament sədri Mustafa Şentop çıxışında bildirdi ki, Azərbaycanın 44 günlük vətən müharibəsindəki zəfərindən sonra Qafqazda mövcud imkanlar və gələcəklə bağlı ümidlər haqqında danışmaq üçün zəmin yaranıb. Qafqazların ortaq huzur və rəfahını təmin etmək üçün
önce 9 Kasım'da imzalanan Ateşkes Anlaşması'nın hükümlerine riayet edilerek barış anlaşması, kalıcı bir barış anlaşması imzalanması gerekmektedir. Biz Türkiye olarak Kafkasların zenginliği paylaşma, mutluluğu çoğaltma bölgesine dönüşmesini arzu ediyoruz. Ayrıca şu anda Ermenistan'ın kontrolünde olan 46 kilometrelik Batı Zengezur koridoru açılarak ülkeler ve kıtalar arası ticaretin kolaylaştırılmasını arzu ediyoruz. Ermenistan'ın da bu konuda kendi geleceğini de hesaba katarak cesur, yapıcı bir tutum sergilemesini bekliyoruz. Azərbaycanın Türkiye'deki səfiri Rəşad Məmmədov isə qardaş ölkənin vətən müharibəsinin ilk anlarından başlayaraq verdiyi dəstəyi minnətdarlıq hissi ilə qeyd etdi. Yalçın Tahiroğlu, Azərbaycan Televiziyasının Türkiye Bürosu, Ankara. Ölkə əhəmiyyətli daşınmaz tarix və mədəniyyət abidələrinin siyahısı genişləndirilib. Bu, Azərbaycan Respublikası ərazisində dövlət mühafizəsinə götürülmüş daşınmaz tarix və mədəniyyət abidələrinin əhəmiyyət dərəcələrinə görə bölgüsünün təsdiq edilməsi haqqında qərarda edilən dəyişikliyi də yer alıb. Qərara əsasən Şəki rayonu üzrə yuxarı baş milli tarix memarlıq qoruğu siyahısına 19-cu əsrə aid İmam Əli məscidi də əlavə edilib. Eyni zamanda qərara əsasən yerli əhəmiyyətli daşınmaz tarix və mədəniyyət abidələrinin siyahısı da genişləndirilib və bu siyahıya yuxarı baş milli tarix memarlıq qoruğu hissəsinə Şəki şəhəri üzrə 57 adda abidə əlavə edilib. Bakı Ali Neft Məktəbində Zəfər Şəhid Ailələrinə Dəstək İctimai Birliyinin Təşkilatçılığı və Mənəvi Dəyərlərin Təbliği Fondunun dəstəyi ilə 8 noyabr Zəfər gününə həsr edilən tədbir keçirilib. Vətən müharibəsində qəhrəmanlıq göstərən igidlərimizin keçdiyi Zəfər yolundan bəhs olunub, Zəfər yolu qısa filmi nümayiş etdirilib. Sonra Vətənim Azərbaycanda esse yazı müsabiqəsinin qalibləri mükafatlandırılıblar. Tədbir Dövlət Sərhəd Xidmətinin orkestrinin ifasında konsert proqramı ilə davam edib. Azərbaycan Dövlət Pedagoji Universitetində Tarix Yazan Müəllim adlı Zəfər Forumu keçirilib. Əvvəlcə dövlət himni səsləndirilib, daha sonra ölkəmizin ərazi bütövlüyü uğrunda canlarından keçən şəhidlərimizin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Vurğulanıb ki, 44 günlük vətən müharibəsində təhsil işçiləri də torpaqlarımızın müdafiəsinə qalxıb, ən yeni tariximizin bir parçası olublar. Haqq savaşında 760 təhsil işçisi iştirak edib, onlardan 20-si şəhid olub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabirliyində Dövlət Məşğulluq Agentliyində Məşğulluq Marafonunda fəal iştirak edən işə götürənlərlə görüş keçirilib. Agentliyin idarə heyətinin sədri Mustafa Abbasbəyli deyib ki, şəhidlərin ailə üzvləri qazilərə sosial dəstək tədbirləri çərçivəsində 5420 nəfər özünü məşğulluq proqramına cəlb edilib, 2250 nəfər isə münasib işlə təmin edilib. Məşğulluq marafonuna artıq 570 işə götürən qoşulub və 3314 vakansiya təqdim olunub. Vakansiyalar üzrə 36 nəfər işlə təmin olunub. Göndərişlərin verilməsi hazırda da davam edir. Görüşdə məşğulluq marafonunda fəal iştirak edən işə götürənlərə təşəkkürnamələr verilib. 7400-dən artıq şəxsin məşğulluğunu bu və ya digər formada təmin etməyə nail olduq. Bunların 5300-dən artığı özünü məşğulluq proqramına cəlb olundu. 44 nəfər kvot üzrə iş yerlərinə cəlb oluna bildi, 42 nəfəri biz əmək haqqın birgə maliyyələşməsi prosesinə cəlb etdik, 530 nəfəri ictimai işlərə cəlb etdik, təxminən 500-ə yaxın şəxsi biz mövcud vakansiyalar üzrə işlə təmin edə bildik və əlbəttə 2033 nəfəri biz bugünün məlumatına görə məşğulluq marafonu çərçivəsində bizim sosial tərəfdaşlarla birlikdə onların məşğulluğunu təmin edə bildik. İstanbulda Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasına üzv ölkələrin təhsil nazirlərinin 6-cı toplantısı keçirilir. Açılış mərasimində Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın tədbir iştirakçılarına müraciəti səsləndirilib. Türkiyə lideri müraciətində bu il noyabrın 12-sində İstanbulda keçiriləcək 8-ci zirvə görüşünün şuranın tarixində bir dönüş nöqtəsi olacağını əminliyini ifadə edib. Toplantıda çıxış eləyən Azərbaycanın təhsil naziri Emin Əmrullayev Ermənistanın 30 ilə yaxın Azərbaycana qarşı apardığı işğalçı siyasət və ölkəmizin vətən müharibəsi nəticəsində torpaqlarını işğaldan azad etməsi haqqında danışıb. Nazir həmçinin iki qardaş ölkənin təhsil məsələlərində tədrisinə başlanılması nəzərdə tutulan ortaq türk tarixi və coğrafiyasının ən qısa zamanda tədris proqramlarına daxil ediləcəyinə ümidvar olduğunu bildirib. Ötən ildən də başlayaraq Azərbaycan ilk dövlətlərin arasındadır ki, yəni üzv ölkələrin arasındadır ki, ortaq türk tarixi dərsliyini Azərbaycan məktəblərində tədris edir. Hələli bu dərsliyi pilot səviyyədə tədris olunur. Oxşar formada ortaq türk coğrafiyası və
ədəbiyyatı dərsləri daha hal-hazırda hazırlanır. Yəni bir istiqamət olaraq tədrisin məzmunu ilə bağlı müəyyən qərarlar verilməsi, artıq verilib onların icrası ilə bağlı müəyyən fikir paylaşması olacaq. Eyni zamanda universitetlər arası əməkdaşlığının daha da genişləndirilməsi müzakirə mövzusudur. Davam edirik. 44 günlük müharibədə acı məğlubiyyətə uğrayan Ermənistan heç cür normal həyata dönüş edə bilmir. Müharibədə övladları itkin düşən əsgər valideynləri İrəvanda hükumət binası qarşısında etiraz aksiyası keçiriblər. Aksiyada polislərlə qarşı durma baş verib. Valideynlər hükumət binasını mühasirəyə aldıqdan sonra şəhərin mərkəzi prospektini bağlayaraq hükumət binasına giriş çıxışı məhdudlaşdırıblar. Hadisələrin gərginləşməsindən ehtiyatlanan hükumət təcili olaraq əraziyə xeyli sayda xüsusi təyinatlı polis qüvvələrini cəlb edib. Hüquq mühafizə orqanlarının ərazini tərk edin əmrinə tabi olmayan aksiyacılara qarşı güc tətbiq edilib. Ermənistan kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə etirazçıların fəal üzvlərindən 7-si saxlanılaraq polis bölməsinə aparılıb. Dünyada indiyədək yeni növ koronavirus aşkaranan insanların sayı 248 milyon 900 mini keçib. Rəsmi rəqəmlər yoluxanların 5 milyon 40 minə yaxınının bu infeksiyanın qurbanı olduğunu göstərir. Epidemioloji vəziyyətin pisləşdiyi ölkələrin sayı artmaqdadır. Bunun fonunda əsas gündəm yenə vaksinasiyadır. Rusiyada koronavirustan sutkalıq ölüm halında antirekord yenilənib. Bir gündə 1195 nəfər COVID-19-un qurbanı olub. Yeni yoluxmalara gəlincə, bir gündə 40217 nəfərin koronavirus testinin nəticəsi müsbət çıxıb. Tələfat və yoluxma hallarının əksəriyyəti yenə Moskva və Sankt-Peterburqda qeyd alınıb. Almaniyada isə pandemiya dövrünün ən yüksək günlük yoluxma sayı qeyd alınıb. Robert Koch İnstitutunun məlumatına görə son sutkada 34 minə yaxın şəxsin koronavirus testinin nəticəsi müsbət çıxıb. 165 nəfər xəstəlikdən dünyasını dəyişib. Gürcüstanda da epidemioloji vəziyyətin pisləşməsi müşahidə edilir. Son vaxtlar gündəlik yoluxma sayı 6000-i ötür. Ölkə prezidenti Salome Zurabişvili ictimai yerlərdə COVID-19 pasport sisteminin tətbiqinə və peyvənd edilməmiş şəxslər üçün müalicənin ödənişli olmasına çağırış edib. Yeri gəlmişkən, Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden növbəti həftədən ölkədə 5-11 yaş arası uşaqların vaksinasiya kampaniyasının başlayacağını bəyan edib. Ağ evdə çıxışı zamanı dövlət başçısı peyvəndləmə prosesi üçün ölkə boyu 20 min məntəqənin yaradıldığını bildirib. Vaksinasiya zamanı BioNTech-Pfizer preparatından istifadə ediləcək. Bundan əlavə, Joe Biden artıq 20 milyondan çox Amerikalıya koronavirusa qarşı peyvəndin booster dozasının vurulduğunu da bildirib. Xavər Əliyeva, Nuray Mustafa, Xəbərlər. Portuqaliyada parlament buraxılıb və ölkədə növbədən kənar seçkilər elan edilib. Bu barədə Portuqaliya Dövlət Şurası qərar qəbul edib. Bildirilib ki, parlamentdəki səsvermədə 2022-ci il büdcəsinə dair qanun layihəsinin qəbul edilməməsi belə bir qərarı zərur eləyib. Təklif isə prezident Rebelo de Souza verib təklifi. Parlament seçkilərinin tarixi yaxın günlərdə açıqlanacaq. Yerli mənbələr seçkilərin yanvarda keçirilə biləcəyini yazır. Qeyd eləyək ki, koalisiya hökumətində təmsil olunan sol blok və Kommunist partiyası məvaciblərlə və kommunal xidmətlərlə bağlı vədləri əhatə etmədiyinə görə büdcə layihəsinin əleyhinə səs verib. Rusiyanın İrkutsk şəhəri yaxınlığında ayın 12 tipli yük təyyarəsinin qəzaya uğraması nəticəsində həlak olanlardan daha ikisinin cəsədi tapılıb. Bununla da meydi müəyyən edilənlərin sayı 7-yə çatıb. Son məlumata görə təyyarənin göyərtəsində 9 nəfər olub. Ötən gün yayılan xəbərlərdə isə bu sayı 7 olaraq verilirdi. Faciə yerində axtarış xilas etmə işləri davam etdirilir. Hörmətli tamaşaçılar, bu saata bu qədər. Sağ olun, salamat qalın.